Salam əziz şagirdlər, videoya xoş gəldiniz. Bugün Güvən 9 Riyaziyyat kitabından həndəsənin əsas anlayışlarına başlayırıq. Onlayn dərslərə qoşulmaq üçün buradakı WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq birinci sualımızdan. Düz xətt üzərində 6 nöqtə qeyd olunmuşdur. Alınan şüaların sayını tapın. Bu uşaqlar əslində çox çətin sual deyil. Özümüz də bunu görə bilərik. Məsələn, bir nöqtə burada qeyd elədim. Gördüyünüz kimi bir şüa burada, bir şüa burada. İki dənə şüa əmələ gəldi. Bir nöqtə burada qeyd elədim. Bir şüa burada, iki şüa burada. Hər bir nöqtəyə uyğun iki şüa əmələ gəldiyi üçün biz deyirik ki, 6 nöqtə varsa 6 vurur 2, yəni 12 dənə şüa olacaq. Yəni belə düşünə bilərsiniz. Düz xətt üzərində neçə nöqtə verilibsə onun 2 misli şüa əmələ gəlir. Yəni n nöqtə varsa 2n şüa. Bu cür yadda saxlaya bilərsiniz. Baxaq ikinci suala. Burada isə parçaların sayını soruşur. 1, 2, 3, 4. Bunu belə də göstərək sonra düsturunda verərik. Deməli burada gördüyümüz kimi uşaqlar bir dənə AB şüası var. Sonra AC şüası var. Sonra AD şüası var. Yəni üstə gəl. Sonra B ilə başlayalım. BC şüası var. Bir də BD şüası var. 2 dənə. Bir də CD şüası var. Yəni burada 6 dənə şüa var. Bir də bu 6-ı necə tapırıq uşaqlar? N vurulsun, N minus 1 bölünsün 2. Yəni 4 şüa var idi, nöqtə var idi. 4 vurulsun, 3 bölünsün 2. Yıxsa gələndə həqiqətən də 6 alınırmış. Deməli, qaydamız belə oldu ki, N vurulsun, N minus 1 bölünsün 2. N nöqtə qeyd olunduğu zaman parça sayı bu düsturdan tapılır. Bax belə. İndi gəldim növbəti hissəyə. A düz xətti üzərində neçə şüa var deyir. Bir de fikir verirseniz. 1, 2, sonra 3, 4, bir de C'den 5, 6. 6 tane burada şüa var. Dediğimiz gibi neçə nokta qeyd olunubsa onun 2 misli şüa olacak bizde. 4'e baksa da şekilde neçə parça var. 4 nokta qeyd olunub gördüğümüz kimi uşaqlar. Biz ama burada parçaları necə saya bilərik? 1AB, 2AS, 3AD. Üstə gəl. 1 BC, 2 SD, daha doğrusu BC, BD ve sonunda SD. Yine gördüğümüz gibi 6 tane olacak. Burada da 4'te A variantı. 5. Neyse şu A var diyelim. Burada yine düz xətt qeyd olunub. Üzerinde nöqteler varsa, onda biz buna 2 endüstri diyeceğiz. Yani 2 vurulsun. 1, 2, 3, 4, 5 tane nokta qeyd olunub. Yani 10 tane. 5'te de S variantı. Gerek 6'ya. Deməli biz 5'e baxırdıq. Altta bizə deyir ki, şəkildə uzunluğu AD-dən kiçik neçə parça var. Deməli biz belə düşünək. AD-dən kiçik deyirsə, biz deyəcək AB məsələn birinci, AB, AC, bir də AD-nin özünü deməyəcəm. 2 dənə burada. B-dən başlayıram. BC, BD, 2 dənə. Bir də CD, 1 dənə. Burada oldu 5 dənə. Həmişə 6 dənə olardı. Niyə burada 5 oldu? Çünki burada AD-nin özünü saymadıq deyə. AD-dən kiçik olmalıdır. Ona görə bir tanesini burada saymadım. 7. sual. Şəkildə uzunluğu AB-dən kiçik neçə parça var? Yine eyni sualdır uşaqlar. 1, 2, 3, 4 tane burada. 4.'ünü saymıyorum. Çünkü AB'ni saymak olmaz. 3 tane üstte gel, 3 üstte gel, 2 üstte gel, 1 üstte gel. İşte. Bu cür bir başa düşünebilirler. Çünkü yine de fikir verin. SD 1 tane, 2 tane, 3 tane de burada olacak. Yazdım. Sonra D'den başlayalım. D, Y, D, B. Sıra burada bir de Y, B özü bir tane de burada. Da bu cür tapmaq olar. 7'de de D var yani. Deməli buradan 8'e bakıram. Bize deyir ki düz xətt üzerinde qeyd olunan en sayda nöqtənin əmələ gətirdiği parçaların sayı 4 dənə olarsa N'i tapın. Düz xətt üzerinde qeyd olunan en nöqtə var. Parçaların sayı necə tapılırdı? N vurulsun. N minus 1 bölünsün 2. Bu da bize verip 4'e. Fikir verin. Ümumi düsturumuz vardı ki en sayıda nokta varsa parça sayı en vurulsun en minus 1 bölünsün 2'dir. Bunu da bize 4'den verir. Beraber 4'den yazsın. Böyle bir yazıp çarpaz vursa en vurulsun en minus 1 beraberdir. 4 en vurulsun 2. Enler buradan ixtar gider. En çık 1 beraber 8. En beraber 9. D variantı. 9. sual. Düz xətt üzerinde en sayıda nokta qeyd olmuştur. Alınan şuaların sayı en çık üstelik 6'dır. N nöqtə varsa uşaqlar, alınan şualar 2N olurdu.
Bu da beraber olup en üstte gel 6 yap. Eni sola getirsen en beraber 6. Doğru cevap D var. Geldim 10. şu alan. Bir noktada kessin. En sade düsgatın emele getirdi şu alanın sahne tab. Burada şu alan mesela gene nerede? Bir noktada kessin en sade düsgatı. Diğer iki neçe denesi kesiş dedim. Bir, iki, üç denesin kesiş dedim. Fikir verin neçe şu amele gel. Burada bir nokta yazsam. Bir, iki, üç, dört, beş, bir, iki, üç, dört, beş, altı, yedi, sekiz. Ben burada neçe tane? Dört tane çekmişim. Şey, mesela özüm de. Bakın. Bir tane burada, iki tane burada, üç tane burada, dört tane burada. Evet, dört tane burada. Demeli düz hat kestirmişim. Onda sekiz tane şu amele geldi. Niye? Çünkü biri bele gelen de biri bele gelir. Mesela bu noktadan biri bele gelir, biri bele gelir. Bu noktadan biri bele gelir, biri bele gelir. Demeli bir tane düz kat bir nokta vasıtasıyla iki şuaya ayrılır. Fikir verin. Ve bir nokta koydum A noktası. Bir şua böyle, bir şua böyle. Ona göre de düz kat kesse onun iki misli şua amele gelir. Burada cevap A olacak. Şimdi diğerine başa salabildim şu an. Mesela düşünün ki iki düz kat kesişip burada noktaları koydum. Bakın neçe şua var. Biri budur. Biri budur. Biri budur. Biri budur. Dört şua. 2,4 şu. Hemşe 2 misli olur. Cüt cüt kessen 3 düz katın emele getirdiği şuaların sahne tabın. Cüt cüt kessen 3 düz kat. Yani mesela bu bundan kesir. Bu da bundan kesmelidir. Çünkü cüt cüt kessen. Mesela bu bundan kesse ondan sonra bu da gelip bundan kesmelidir. Artık diğer o birine kesişmedi. Çünkü cüt cüt kesme için orada bir 3 bucak emele gelmelidir de. 3 bucağın tarifine de onu değil. Emele getirdiği şuaların sahne tabın. Böyle bir nokta koyalım. Böyle bir şu böyle. Bir, iki, üç, dört. Dört tane burada emele geldi. Aynı zamanda burada da şu an işte emele geldi. Burada bir kırmızı A noktası yazdım. Bir, iki, üç, dört tane de burada emele geldi. Burada da bir, iki, üç, dört tane burada emele geldi. Üç tane ve dört, 12. Yani 11'de Y variantı olacak. Meraklı sualdı. Aşağıdakilerden hangisi doğrudur diyor. 1 kilometre 1000 metre değil. 1000 metre aşağılar kilo demek. 1000 demekti. 1 kilometre 1000 metre olar. 1 kilogram 1000 gram olar. Bu cür yadda saklayın. 1 metre 100 santimetre idi. 1 metre 1000 santimetre sefti bu da. 1 desimetre 10 metre değildi sefti bu da. 1 metre 10 desimetre idi. Metre desimetreden büyüktü. Burada doğru cevap S varantıdır uşaklar. Buradan böyle düşünebiliriz. 1 desimetre beraber de 10 santimetre. Her bir santimetrede 10 milimetre olduğu için oldu 100 milimetre. C variantı doğrudur. Uzunluğu 60 santimetre olan AB parçası üzerinde S noktası kayıt olunmuştur. AB'dir. Üzerinde bir S noktası kayıt olunsun ve AS 4K olanda SBK olurmuş. Çünkü 4'ün biridir. Uzunluk da 60 santimetre olduğu için diyelim ki 4K üstte gel K beraber 60. 5K beraber 60. K beraber 12. K 12'dirse SB 12'dir. Bu da 48'dir. Yani D variantı doğrudur. Geldim 14'e. Bize diyor ki AB parçası üzerinde S noktası kayıt olunup AS ve SB parçalarının orta noktaları arasındaki mesafe 12 santimetre olarsa. Böyle burada bir AB parçamız var. Her hansı bir yerde bir S noktası kaydederek diyor ki AS'nin ve SB'nin orta noktaları arasındaki mesafe 12'dir. Mesela böyle diyelim biz. AS iki yere bölünüp A ve A olarak bölünsün. SB de iki yere bölünüp B ve B olarak bölünsün. Diyor ki orta nokta yani bu nokta ile bu nokta arasındaki mesafe 12'dir. Yani demek istiyor ki A üstte gel B bize 12 verir. Yani ümumi AB parçası ise fikir verin. 2 tane A ve 2 tane B'den ibaret. Yani 2 vurulsun. A üstte gel B'dir. A üstte gel B'nin de 12 verilmişti. Özümüz de taptık. 24 olacak. Nöbeti sual. Uzunluğu 48 santimetre olan parça 4 beraber hisseye bölünüp ikinci ve dördüncü hisselerin ortaları arasındaki mesafeni tap. Uzunluğu 48'dir. Böyle bir parçamız olsun. Burası A değil, burası B diyelim. 4 yere bölek bunu. 4 yere bölmek için 3 yerden kesirik. Aha. Diyor ki birinci, ikinci ve dördüncü hisselerin ortaları. İkinci hissenin ortası buradır.
Dördüncü sinir ortası buradır. Deyir ki, mesafeli tap. Burada uşaqlar belə düşünək. Bu x desək məsələn bura. Bölünən hissələr. Onda bura 2x olacaq. Niyə? Çünki ümumi nədirsə bu onun yarısı da yarı-yarı bölünür. Bu parça yarı-yarı. Ümumiyyətlə buradakı bütün parçalar bir-birinə bərabər olacaq. Bu parçalar. 4 dilim bərabər olmalıdır. Özü deyir ki, 4 bərabər parçaya bölünür. Onda buraya yenə 2x olacaq. Burada tərdən yenə xx deyə bölünəcək. İndi deyir ki, uzunluğu 48'dir. Uzunluğu 48'dirsə, gəlin hesablayaq. 2x, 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 2x. Yəni 4 dəfə 2x bərabərmiş 48'ə. X də bərabərdir buradan 6'ya. X 6'dırsa, deməli, nə soruşur? Bu məsafəni soruşur. Bu məsafə də uşaqların neçə x'dir? 4x'dir. X'i də bizə 6 verdiği üçün 4 dəfə 6. 24 alır. Bu qəşəng sualdır. 16. 16-cı suala baxaq. A nöqtəsi SD parçasının, B nöqtəsi isə SA parçasının orta nöqtəsidir. Bir SD parçası çəkək. A nöqtəsi bunun ortası olsun. Digər tərəfdən B nöqtəsi isə SA-nın ortası olsun. Yəni biz bunu belə yaza bilərik. Məsələn, AA, bura isə 2A olacaq. Çünki SA və AD bərabərdir. Hər hərəsini 2A yazdım. SA-nı da 2 yerə böldüm. DA əgər 6 santimetrdirsə, hətta biz buna belə baxa bilərik. Bura 6'dırsa, onda bura da 6'dır. B də ortadadır, onda 3-3 bölünəcək. Yəni hərflərə ehtiyac olmadan da bunu rahat yaza bilərik. Bizdən soruşur SD-ni. SD də ümumilikdə 12 santimetr olacaq. 16 daha var. 17. Uzunluğu 32 santimetr olan AB parçası üzərində S nöqtəsi qeyd olunmuşdur. Uzunluğu 32 santimetr. S nöqtəsinin haradası qeyd eləmişik, məsələn, burada. Deyir ki, AC və SB parçalarının orta nöqtələri arasındakı məsafəni tapın. Biz də belə düşünüyoruz uşaqlar. Bunu yarı bölək. AA deyə bölünər. Bunun da yarısı BB. Oldu hər ikisinin orta nöqtəsi. Bax bura. Məsafə bura oldu. İndi bizdə yenə A üstəgəl B-ni soruşduq. Biz də uşaqlar burada 2A üstəgəl 2B-ni bilirdik 32. Yəni ümumi uzunluğu AA, B, bütün hamısı 2B üstəgəl 2A'dır. Her tarafı 2'ye bölsek A üstəgəl B bize 16 verir. Deyir ki, orta nöqtələr arasındaki məsafə, yəni bunu bizdən istəyir. Bu da gördüyümüz kimi A və B'dir. Cəmi də 16 olacaq. Onda 17 D variantı. 18'e bakalım. AC parçası SB parçasından 3 dəfə uzundur. Ha, bizə belə bir parça verib. AC SB'den 3 dəfə uzundur. Yəni bura deyir X'dirsə, bura 3X'dir. AC deyir əgər 15'dirsə, onda 3X bərabərdir 15. X bərabərdir 5. Parçasının uzunluğunu tapın. Hansı parçanın? Yəqin AB-ni demək istəyir. 4x, 4 dəfə 5, 20. Gəldim. Hansı suala? 19'a. Uzunluğu 25 santimetre olan AB parçası üzerinde S nöqtəsi qeyd olunur. Bura A olsun. Necə A? Bura A olsun. Bura B olsun. Uzunluq 25'tir. S nöqtəsi harada qeyd olunub? AB üzərində AC 17'dir. Bura 17 olsa, burada 8 qalar ki, 25 olsun bütövlükdə. SB də olacaq 8 qalar. Bu sadə sualdır. Ümumi 25 idi. 17'sini çıxdım. Yerdə qaldı 8'im. 20. sual. Uzunluğu 90 cm olan parça 3 bərabər hissəyə bölünmüşdür. Bura A olsun, bura B olsun. 3 bərabər hissəyə bölək bunu. Hamısı olacaq 30. Birinci və üçüncü hissələri arasındakı məsafə. Bunun ortası, bir də bunun ortası deyir. Məsafəni soruş. Biz dedik ki, hərəsi 30 olacaq da. 3 dəfə 30, 90. Deməli, bura 15-15 bölünər məsələn. Bura 15'dir. Bura yenə 30'du avtomatik. Hamısı 30 olduğu üçün ki, 30, 30, 30. Bu 30 da 15-15 bölünsə, bizdən soruşur bunlar arasındakı məsafə. Bu da olur 60. B variantı. 21. sual. 30 santimetre olan parça 3 hissəyə bölünmüşdür. Bölək. Amma 3 hissəyədir. 3 bərabər hissəyə demir. Sadəcə 3 hissəyə bölünüb. Kənar parçaların ortaları arasındakı məsafə. Biz onda bunu gəlin 3 yerə bölək. Məsələn, buradan belə kəsək. Buradan deyək ki, belə kəsək. Biraz qəribə olsun. 3 yerə böldüm.
Ve burada bize diyor ki uzunluğu 30'dur. Kenar parçaların ortaları arasındaki mesafe. Yani bunu soruşur bizden. Buradan buraya kadar mesafe. Şimdi biz böyle fikirleyeceğiz. Bu mesafe 18'dir. Burada böyle düşünsem uşaklar. Mesela bunu AAD'ye bölsem. Burada ümülte bir B diye bu mesafe. Bu sondaki mesafede de SS diye bölek. Bu bize verip A üstte gel, B üstte gel, S'ni. 18. Fikir verin. Bu ortadan başlayacağım. Gelirim bunun ortasına kadar. Buradaki harfler nedir? AA bunu bölmüştüm. SS bunu bölmüştüm. A'nın biri bu tarafta kaldı. S'nin biri bu tarafta. Bir de ortada B var. A üstte gel, B üstte gel, S 18'dir. Bir de neyi bilirim? Ümumi bütün parçanı da bilir ama. Bütün parçada gördüğümüz gibi 2 tane A, 1 tane B, 2 tane S. Yani 2 A üstte gel, 2 S üstte gel, B. Bu da beraberdi 30'a. Kirverin 30'dur. İndi uşaklar biz ne inebiliriz? Biz bunları taraf tarafa çıksak bize göre neyi verir? Taraf tarafa çıksak uşaklar S'ler kalacak, B'ler ıslah gider. Bir A'dan A çıkarıp bir tane A, 2 S'den S çıkarıp bir tane S, bir de 30'dan 18 çıkarıp 12. Bunu taptık. Şimdi bunu tapandan sonra işler düzeldi. Niye? Çünkü fikir verin. Biz bilirdik ki aynen S'nin cem'i 12'dir. Diğer taraftan buradan bilirdik ki B de üzerine geldi 18 alır. Böyle çıkıyor ki B 6'ymış. Şimdi bizden soruşur ortadaki parçanın uzunluğunu tapın. Ortadaki parça B'di uşağlar. B'ni bizden istiyor ve taptık 6. Pardon taptım. A üstte gel S 12 daha. Üçünün de cem'i 18 ise A ve S 12 ise B 6 kaldı ki. Ümumi cem 18 olsun. Bu da maraklı bir sualtır. Geldim 22'ye. 22'de bize diyor ki şekilde yani şekil gözümüz çeker. Demek burada B noktası. Burada bir AG deliyek. Burada S, burada D. Demek bize AS parçasını verip 11, burada 11'dir. Sonra DB parçasını verip 8. Bir de S noktası AB'nin ortasıymış. Ha, bura bir x yazar şu an. X yazmıyor. S noktası AB'nin ortası. Yani ki buradan bura bölünmüş ise buradan bura bölünmüş ise beraberdi. Bakıyorum ki bu mesafe 11'di. Onda burada 11 olmalıydı. 8 bu da onda neçe olur? 3 olar ki 11 olsun. 11, 11 diye bunu böldüm. AD parçasının uzunluğu soruşur bizden. Bu da uşaklar buradan başlıyorsunuz. D'ye kadar gelirsiniz. 11 o da 3, 14 olacak. 22'de A var yani. 23. Yine aynı soru oluşur. AS 7, DB 4 ve S noktası orta noktadır. De buradan buraya 7'dirse buradan burada 7 olmalı. 4'ü var burada 3 yazarım ki bu da 7 olsun. AD'ni soruşur. A'dan gelirsen D'ye kadar 10 santimetre. 24. Diyor ki düz hat üzerinde A, B ve S noktaları kayıt olunmuştur. AB 4'tür, AS 6'dır. B'sini demeli düz hat götürek bir tane. Buradan A götürek. Buradan mesela bir B götürek. Bir S götürek mesela. Diyor ki AB 4'tür. AS 6'dır. Bunda BS de 2 olur da mantıklıdan ki 6 olsun. BS'nin mümkün kıymetleri cemini tap. Yani biri burada 2'dir. Diğeri ne olabilirdi? Yine böyle kayıt edeyim. Olabilirdi ki mesela B burada olsun. A burada olsun. S burada olsun. Onda AB 4'tür. AS 6'dır. Bizde ne istedik? BS. BS de olacaktı burada 10. Şimdi böyle ne iş gördüm? B'ni ve seni birbirinden maksimum uzak sakladım. Bu zamanda mesafe en çok olduğu bu BS'nin en büyük kıymeti de 10. 10 ve 13, 10 ve 2 olabilir. Buradan da 24'te taptığım C varyantı. 25'e bakalım. 25'te birinci yazarak. Demeli AB ve AS. Böyle düşünelim. A'dan başlayarak burada B yazarım. Burada S yazarım. Niye? Çünkü A'dan B'ye 4'tür. A'dan S'ye de 12'dirse BS'ye kalacak 8. 4 üstte 8 12. Bu BS'nin bir mümkün kıymeti. Diğer ise böyle düşünelim. A olsun ortada. B'ni bu tarafa getiririm. Mesafe 4 idi. S de bu tarafta kalsın. Mesafe 12 idi. 12. Demek BS olacak 12 üstte gelen 4 16. Burada ama farklı bir şey de var.
8 ve 16'ını cemleyecek de yoksa yok. Ha, burada farklı bir şey yok. Burada sadece men desen düz yazmamışım. AB 4'tür. AS 12'dir. Onda BS 8'dir. BS'nin bir kıymeti 8. Bir kıymeti de olduğu 16. 24. Bir problem yoktu sağ ol. 25'te de D var. 26. Düz hat üzerinde A, B, S, D ve Y noktaları ardıcıl kayıt olunur. Düz hattı bu. A, B, S, D, Y burada olsun. Mesafeler beraber mesafelerde değil. Onu da biraz buraya getireyim. B noktasında D'nin ortasına kadar mesafe 40'tır. B noktasından başka bir yerine götürelim bunu. D'nin ortası yani bura. Mesafe neymiş? 40'ymış. Biz böyle düşünüyoruz şu anlar. Bu D'nin yarı bölü olarak x bu olsun. Onda SD 2x'tir, BS 2x'tir, AB de 2x. Yani bütün mesafeler 2x, 2x, 2x diye gelir. Bir de burada D'nin yarı yarı bölübler diye x yazmışız. Diyor ki B noktasından D'nin ortasına kadar mesafe. Yani 5x. Bize 40 verilip x onda 8'dir. AB'nin uzunluğunu tapın diyor. AB'nin gen uzunluğunu tapar. AB bize verilip neçe x? 2x. Buradan burada 2x burada b'dir. 2 defa 8 yani. Cevap 16. AB soruşur. Akı. Biz niye beş bunu? Ya biz düz yazmışız. Bu yergin AG'nin uzunluğunu soruşur. Ardıca bunları qeyd edib uşaqlar. B nöqtəsindən D-nin ortasına qədər məsəl düz yazmışıq. AB-nin uzunluğunu tapın. Burada nəsə var? Burada yəqin ki AY-nin uzunluğu məsələn soruşsa, onda deyərik ki 2x, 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 6x. Bu da 2x, 8x. 8x bərabər 8 vur 8, 64. Məsələn bu desə 26-da doğru cavab A variantı olar. Bunu soruşur. Burada AY-nin uzunluğunu soruşur. 27-yə baxaq. Uzunluğu 40 santimetre olan AB parçası daxilində S nöqtəsi qeyd edilmişdir. Bura A yazaq, bura B yazaq. Hardasa bir S götürüb və deyir ki, AC BC-dən böyükdür. Onda biraz S-ni bu tərəfə yazın. Burada deyir, əgər A-dırsa, bura olsun A üstə gəl 16. AC parçası SB parçasından 16 santimetre böyükdür. Deyir ki, AC-nin BC-yə nisbəti. AC bizdə uşaqlar A üstə gəl 16-dır. BC isə A'dır. Bir bu nisbət. Hətta bizə hər şey verib. Hə, onda heç nə. Bizə deyir ki, uzunluğu 40'dır. AB ümumi 40'dır. Yəni A üstəgəl 16. Üstəgəl A bərabərdir 40. Deməli 2A üstəgəl 16 bərabərdir 40. 2A bərabərdir 24. A bərabərdir 12. A 12'dirsə bura 12'dir. Bu da 12 üstəgəl 16. 18, 28'dir. Bizədir AS böl BS. AS 28, BS de 12. 28'i 12'ye bölmek lazımdır. 28 bölünsün 12. 4'e bölünsün 3'te 7. 7 bölü 3 kimi olacak. D variantı A yok. Orada biraz dikkatli olmak lazımdır. 7 bölü 3, 3 bölü 7 yok. Yine aynı sualdı uşaqlar. Ümumi parçamız olsun. AB. Daxilde bir S götürək. AC parçası BC'den 6 santimetre büyüktür. Burada dile gel A'dırsa, bura A üstte gel 6'dır. Ümumi 30'dur. Onda A üstte gel 6, üstte gel A. Beraber de 30. 2A üstte gel 6 beraberdir 24. Buradan 2A beraber de 18. A beraber de 9. A 9'da burada olacak 15. AC'nin SB'ye nispeti. Yani 15 bölünsün 9. 3'e bölsem 5 bölü 3 olar. Sarı yaparsam. Ama neyse düzgün yazmadık diyesen. Uzunluk 30 olmadı akı. A üstte gel 6 üstte gel A. 30'du düzdü. 2A üstte gel 6. Ha, bunu bir başa hesaplamışam. Burada 30 yazıp sonra çıkıp buraya 24. O dehşet. A 12'dir. A 12 ise burada 18'di. Burada ele 12'dir. Bunu sileç buradan. Şimdi bizden istiyor neyi? Bizden istəyir 18-12 nisbətin. 6 yıxsa yaparsaq 3 bölünsün 2. B variantı olacaq. Növbəti sual. AC böl BC'dir. Daha səhv eləmədik. 18 böl 12. Cəm 30. Bəli. 28-də doğru cavab olmalıdır.
3 bölü 2 daha. Burada başka bir şey yoktu hiç. Önce dikkatle bakın. 18 üzerine gelen 12 bize neyi verir? 30'u verir. Düzdür. AC de BC'den 6 vahit büyüktür. Büyüktür. Şimdi AC'nin BC'ye nispeti 18 bölü 12. 6'ya böldüm. 3 bölü 2. Yani B aldım. Nasıl burada belki de bir şey gözümden kaçır. AC BC'den 6 santimi büyüktür. Düz yazmış olan. Bakalım sonra. 29. 29'da bize değişim. Uzunluğu 40 santimetre olan AB parçası üzerinde S noktası kayıt olunmuştur. Bura A olsun, bura B olsun. Üzerinde bir SG gelir. Bura olacak demeli 2K. Bura olacak 3K. 2'nin 3 olduğu için. Ümumi cem de bize 40'ı verir. Yani 5K beraber de 40. 2K'nın 3K'ını cemledim. Buna K beraber 8. Bu 2 de 8 16. Bu da 3 de 8 24. SB'nin soruşturduğu 24 taptık. C var. Geldim 30. suala. Komşu bucaklar cemi 180 derecedir. Düzdür. Düzdür bu. Karşılıklı bucaklar beraber de düzdür. İki iti bucağın cemi kör bucaktır. Burada şu an bu müzakereli mesele. Mesela diye ki burası 40 derecedir. Bu biri bucakta olsun. Mesela diye ki mesela 20 derece. Biraz büyük oldu bu. Ne bileyim olsun 45 derece diye ki. 40 ile 45'i cem edelim oldu 85 derece. Hiç kör olmadı. Yahut iti bucak mesela biri 1 derece olsun. Biri de olsun 0,5 derece. Topladım 1,5 derece. Niye? Kör bucak olmalı. İki iti bucak alacağım. Bu sefer. İki noktadan bir düz hat geçirme olar. Belli. İki nokta fikirleşin. Sen biri burada, biri burada. Buradan nece düz hat geçirebiliriz her ikisinden kesen? Yalnız bir tane düz hat geçir. Başka da mümkün değil. Yani birinden kesebilir ama iki noktadan yalnız bir tanesi mümkündür. Kör bucakla iti bucağın farkı iti bucak olabilir. Olabilir, belli olabilir. Mesela diye ki 150 çıkılsın 90 derece. Yani düştü 60 derece. Komşu bucakların nispeti 3 bölü 7. Şimdi biz bilirik ki uşaklar komşu bucakların cemi 180 derecedir. Biri 3K olsa, biri 7K olsa cemleri olacak 180 derece. Yani 10K beraber de 180 derece. Buradan da K beraber de 18 derece. Küçük bucak soruşu, küçük bucak 3K idi. Yani 3 vurulsun 18. Beraberdir 54 derece. 31'de B var. 32'ye bakalım. Komşu bucakların biri o birinin 50% teşkil eder. Biri yani değil mesela A'dırsa o biri onun yarısıdır. Yani A vurulsun %50. X'ar gelir. 10'da 5 A kalır. Diyor ki bu ikisinin cemi bunlar komşu da akı. Onda 180 derece olmalı. Buradan 1,10'da 5 A. Bu 1 A'dı bu 10'da 5 A'dı. Beraber de 180. Her iki tarafı 10'a vursam olacak. 15 A beraber de 1800. A da beraber de 1800 bölünsün 15. 18, 15'e bir defa. Burada kalır 3, 32 defa. 120. Demeli bizim büyük bucağımız 120'ymiş. Küçük bucağı da otomatik 60 olacak ki cemleri 180 derece olsun. Hem de 60, 120'nin gördüğünüz gibi yarısıdır. Bakın diyor ki biri öbürünün 50 fazla. Komşu bucakların fergi 40 derece olarsa kişiliğini tapan. Yani bir de gel A'dırsa biri A çıkılsın 40 olsun mesela. Ya da ki bir A üstelik 40 olsun fark etmez. Bunların da cemi 180 derece daha. Onda buradan 2A çıkılsın 40 derece. Beraber de 180. 2A beraber de 40'ı sakattı. 220. A da beraberdir 110 derece. Biri 110'duysa o biri de ondan 40 çıkanda 70 derece kalır. Kişinin soruşur cevabımız D variantı. Karşılıklı bucakların cemi 100 derece olursa bu bucakları tapın. Karşılıklı bucaklar beraber de birbirine. Biri alfadırsa o biri de alfadır. Cem 100 ise eğer. Böyle 2 alfa beraber de 100. Alfa beraber de 50 derece. Yani kısaca yarı yarı olmalı ki beraber de bunlar. 100'ü 2 ile bölürüz. Doğru cevabı alınır. Bir ki AOB ve MON bucakları karşılıklı bucaklardır. Yani böyle, böyle de bir bela. Sen burada diyor ki AO B olsun. Bu da MON olsun. Bu bucak ve bu bucaktan danışır. Bunu mesela bize 4x verip bunu da x üstte gel 30 verip mesela. Biz de biliriz ki bunlar beraberler. Demek yazıram 4x beraber de x üstte gel 30. X'i sola getirsem 3x beraber de 30. X beraberdir 10. Mesele bitmiştir. A o beni sor. 4 defa 10. 4x daha. Cevabımız 40. Bak böyle. Komşu bucaklardan biri diğerinden 20 derece büyüktür. Biri eğer mesela bunu da temizleyeyim biraz yukarıdan yazalım. Biri diye ki x olsun ya biri mesela alfa olsun.
Diğer olacak ondan 20 derece büyük. Yani 20 üstte alfa üsteğel 20 ya da 20 üsteğel alfa dolar. Beraber diceğimleri bunların 180 derece. Buradan 2 alfa üzerine yani 20 derece beraber de 180. 2 alfa beraber de 160. Alfa beraber de 80 derece. Biri 80 ise o bir de gördüğümüz gibi 20 derece ondan çok yani 100 derecedir. 80 ile 100'ün de cemi 180 kişiye de 80 imiş. 32 de bir ki biri o birinden 4 defa büyüktür. Yani biridir mesela A'dı sağ. O biri 4 A olar. Cemler de tersden 180 derece olmadı çünkü konşutlar. Onda 5 tane A beraber 180. Demek ki A beraberdir 180 böl 5 yani 36 derece. B varyantı olacak kişi bıçak. B bıçakta 144. Geldim 38'e. Komşu bıçakların biri diğerinden 38 derece büyüktür. Biri mesendir alfadsa, o biri olsun alfa üstelik 38. Komşutlar akı cemleri 180 derece. Buranın 2 alfa beraberdir. 180 çıkılsın 38 derece. 2 alfa beraberdir. 145 derece. Ha burada yaxşı almadı ki. Alfa üstelik 38, 180. 180'den 38 çıksa ne kalacak? Sonu demeli bunun yine bitmeli. 2 ile bitmeli. 38'di ha. Yaxşı yazmamışım şu an. 38'di. Burada da olacak 142. Ki cemleri 180 derece olsun bu ikisinin. 170, 180. Alfa da beraber de 142 bölünsün 2 yani 71. Kişi bıçağımız 71 de büyüğü ise onun üzerine 38 gelirsiniz tapırsınız. 39. Komşu bıçakların farkı 40 derecedir. Yani biri eğer x ise o biri ondan 40 derece büyüktür ya da küçüktür fark edemez. Cemleri olmalıdır 180 derece. Buradan 2x üstte gel 40 beraberdir 180. 2x beraberdir 140. 40'ı sağa atarım. X'e beraberdir 70 derece. Böyle bıçak ondan 40 derece büyüğüydü. Üste geldim 40. 110 derecede büyük. Hatta 70'i tabandan sonra 180 çık 70. Diğer bıçağı onu da bize verir. Geldim son 10 tane sualımıza. Belki de devam edebilir. Hiç bakarız şimdi göreş. Aslında buradaki sualar maraklı. Biraz devam eleme olur. Geldik biraz farklı suallara. Güvenin bir tane problemi budur ki uşaklar aynı suallardan çok var. Bazen 10 tane, bazen 15 tane aynı sual ancak. Konuşu bucak, konuşu bucak, konuşu bucak. Düz de belə deyik de buraxılışa daha çok bu tip suallar düşür. Yok, bu seviyesi. Ona göre bu suallardan çok yerleştirebilirler. Ona göre de yani sizin için faydalı dersinde. Komşu bıçakların biri o birinin 80% teşkil ediyor. Biridir mesela A'dırsa diğeri onun 80%. A vurulsun %80. Bu da 10'da 8 A'dır. Biri böyle oldu biri böyle. Cemler de ne olmalıdır? 180 derece. A üstte gel 0 10'da 8 A beraber de 180 derece. 1 10'da 8 A beraber de 180 derece. A beraber de 100. 100 derece olsa inşallah ki bunu 100'e vuranda 180'i verer. Bu 100 ise bu da otomatik 80 olmadı ki cemleri 180 derece olsun. Böyle bucak demeli 100 derece olacak. Geldim 41'e. 41'de diyor ki komşu bucaklar 1 bölü 8 nispetinde olarsa yani biri K'dırsa biri 8K'dır. Komşutlar akı cemleri 180 derece. Onda 9K beraber 180 derece. K beraber 20 derece olacak. K 20 ise bu da 8 defa 20 160'tır. Kişi bucak ile B variantı 20 olacak. Geldim 42. suala. Fergi 30 derece olan iki komşu bucaktan büyüğünü tap. Fergi 30 derecedir. Mesela diyelim ki biri A'dırsa biri A çık 30 ya da üstte gel 30. Büyüğünü tapınır. Bunları cemlerim 180 derece alınır. Buradan da alınır. 2A çıkılsın 30 beraber de 180 derece. 2A beraber de 30'u sağa attım. 210. Her tarafı 2'ye bölsek A beraber de 105 derece. Biri 105 olan da uşaklar. Öbürü de ondan 30 derece küçük yani 75 derece olur. Büyüğünü tapındırır. Böyle 105'tir. Geldim 43'e. Diyor ki İki düz xəttin kəsişməsindən neçə cüt qonşu bucaqlar alınır? Biz də qonşu bucağı necə bilirdik uşaqlar? Məsələn, bura deyək ki, bir bucaqdırsa, bunun qonşusu buradır. Bunu əvvəl qonşu bucağının nə olduğunu bilmək lazımdır. Yəni, bir dənə cüt buradadır. Ondan sonra bundan bu da qonşu bucaqlardır. Ondan sonra bundan bu da qonşu bucaqlardır. Ondan sonra bundan bu da qonşu bucaqlardır. De müxtəlif rənglərə baxsaz, qırmızı, narıncı, bənövşəyi bir-bir yazaq. Bir də tünd göy yazdım. 4 dənə
Belel Cüğüt var. Biraz bu garibe sualdı ama bence bunu biraz büyütsek tam başa düşer. Şimdi benim bunu renklere dikkatle baksanız anlayacağız. Gelerek 44. suala. Deyir ki alfa bucağı ile konşu olan iki bucağın cəmi 150 derecedir. Şimdi düşünebilirsiniz ki necə yazaq bunu? Qonşu iki dənə bucaq varsa uşaqlar, burada biz nəyə baxırıq? Baxırıq iki dənə düz xəttin kəsişməsinə. Alfa bucağı buradır. Bunun qonşusu biri buradır, biri buradır. Bunlar da bir-birinə bərabərdir. Deyir ki, bunların cəmi, məsələn, bura bir betadırsa, bunda burada betadır. Çünki qarşılıqlıdırlar axı bunlar. Belə deyək, bucağı qonşu olan iki bucaq qarşılıqlıdır. Bunların cəmi 150 dərəcədir. Yəni beta üstəgəl beta bərabərdir 150 dərəcə. Buradan da 2 beta bərabər 150 dərəcə. Beta bərabər 75 dərəcə. Beta 75-dirsə onun qonşusu nə olar? 105 dərəcə olar ki 180-ə tamamlasın. Alfa bucağın soruşdu bizdən, bəli 105 tapdıq. Bunun bir yolda uşaqlar bunu daha çox sevir. Deyir ki, mən əvvəl 360-dan çıxıram 150-ni. Yəni bu ikisinin cəmini çıxıram, qalacaq bu ikisinin cəmi. 0, 1, 210. Sonra da mənim 2 dənə bucaqdaq, 210-u da 2-yə böləndə mənə verir 105, yəni bir dənə bucaq. O da olar. 45-ə baxaq. 45-də bizə deyir ki, alfa bucağı ilə qonşu olan iki bucağın cəmi 270-dir. Bunu məsələn belə yazaq. Əvvəl 360-dan çıxıram 270-i, qalır 90. 92 bərabər bucağın cəmidir. 90 da bölürsün 2-yə. 45 dərəcə. Kiməsə bəlkə belə xoşdursa, bu cür də edə bilər. 46 deyir ki, bunlar qarşılıqlı bucaqlardır. Bilirdi ki, qarşılıqlı bucaqlar bərabərdir. Bu ikisi birbirinə bərabər olmalıdır. Onda 3x çıxılsın 20 dərəcə. Bərabərdir x üstə gələr 30 dərəcə. Buradan 20-ni o tərəfə, x-i bu tərəfə gətirsək 2x bərabərdir 50 dərəcə. X də bərabərdir 25 dərəcə. Yəni B variantı. İki düz xəttin kəsişməsindən alınan bucaqlar 5 böl 13 nisbətindədir. İki düz xətt kəsişdi. Burada bir əmələ gəldi. İki bucaq, bir də kor bucaq. Deyir ki, bu məsələn 5K-dırsa bu 13K-dır. Onda ümumi 18K-dır. 18K 180 dərəcədirsə K bərabərdir 10 dərəcə. 5 dəfə 10, 50. Bu da 13 dəfə 10, 130. Kiçik bucağımız olacaq, elə 50 dərəcə. C variantı. İki düz xəttin kəsişməsindən alınan bucaqlar 3 böl 7 nisbətindədir. Biz bunu yəni təmizləyək. Deməli, belə fikirləşək. İki dənə düz xətt kəsişdi. Yenə eyni sualdır uşaqlar. Bu 47 ilə tam eynidir. Fikir verin. Bir dənə nisbətlər fərqlidir. Və kor bucağı soruşur. Bunda biz yenə də nə deyəcək? Deyəcək ki, 3K üstə gəlir 7K. Çünki burada qonşu bucaqlar əmələ gəlir. 180 dərəcədir. 10K bərabər 180 dərəcə. K bərabər yenə də 10 alındı. Bu 3 dəfə 10, 30. Bu 7 dəfə 10. Yox, bir dəqiqə. 18. Bu 3 dəfə 18, 54. Bu da 7 dəfə 18, 70, 56, 126. 70, 56, 136. 126. Hə, 126. Kör bucağı soruşur. 126 dərəcədə olacaq bizim kör bucağımız. 48-də də D variantı. Gələk növbəti suala. İki düz xəttin kəsişməsindən alınan bucaqlar 3 böl 7 nisbətindədir. Yenə eyni şeydir uşaqlar bu. 3K biridir, 5K biridir. Dedik ki, burada qonşu bucaqlar əmələ gəlir. Çünki niyə? Biri məsələn itidirsə, biri kordur. Onda bunların nisbətindən danışır. Deyir, bu 3K-dırsa, bu 5K-dır. Burada açıq bucaqdır. Buradan 8K bərabər 180. Burada yaxşı bir şey alınmır. Ha? 180 çünki 8-ə bölünmür. 4-ə bölək. 2K bərabər 45. Bu cür qalsın. Bizdən nəyisə olur. Bu bucaqların fərqini tapın. Biri 5K idi, biri 3K idi. Fərqi olacaq 5K çıxılsın 3K. Bu da bizə 2K-nı verir. Xoşbəxtlikdən biz də 2K-nı tapmışıq 45. Bir də 2-yə bölməyə ehtiyac yoxdur. Gəldim 50-ci suala. Bizə deyir ki, iki düz xəttin kəsişməsindən alınan bucaqlardan ikisinin cəmi 150 dərəcə olarsa. İkisinin cəmi 150 isə uşaqlar, bunlar hansılardır? Təbii ki, qonşu olanlar ola bilməz. Deməli, bunlar qarşılıqlıdır. Məsələn, biri budursa, biri də budur. Bunların cəmi 150 isə dedi axı bunlar bərabərdir. Onda 2-yə bölərəm 75 75. Arasındakı böyük bucağı soruşur. 75-in də qonşusu nə olacaq? 105 dərəcə olacaq ki 180-ə tamamlasın. 50-də də A variantı. Gəldim 51-ə. İki düz xəttin kəsişməsindən alınan bucaqlardan üçünün cəmi 250 dərəcədir. Orada uşaqlar 4 dənə bucaq əmələ gəlir. Bu 4 dənə bucağın cəmi 360 dərəcədir. 250-sini buradan çıxsam bir dənə bucağı verəcək mənə. 0, 1, 120. Bu bura məsələn 120-dir. Onda bunun qonşusu 60 olacaq. 620, 60 hamısını tapdıq. Kiçik bucaq 60 oldu. Deməli burada qeyd eləyək. Kiçik bucaq 60, 0, 1.
110. 110'du ha. 110 burada 70 olacak. 60 yok. D variantı. İndi gelelim buradaki sualar. Burada sualar mesela nedir? Buna ait kanalda izah var. Kanalda girirsiniz playlistlere orada var. Demeli kayda ve ispatlar. Hemen playlistte bütün kaydalar var. Bütün kaydalar yani buna ait bütün kaydalar var. Hem de sen esas anlayışlarında bu şekiller. Mesela burada uşaklar mesela nedir? Birinci burada 105 ise burada 105'ti. Çünkü bunlar karşılıklıdır. Diğer taraftan burada x ise bu da x olacak karşılıklıdır. Sonra x ile 105'te nece bucaklardı? Demeli bir tərəfli, daxili bir tərəfli bucaqların da cəmi 180 dərəcə olurdu. X bərabərdir 75 dərəcə. Baxaq 53'e. Bunlar elə birbaşa olaraq daxili bir tərəflidir. Onda bunların cəmi yenə 180 olmalıdır. 3x üstə gəl 7x bərabər 180. 10x 180 isə x 18 olacaq. C variantı. Gəldim bu suala. Beta çıx alfa 40 dərəcədir. Eyni zamanda mən bilirəm ki, beta ilə alfanın cəmi də 180 dərəcədir. Çünki bunlar nədir? Daxili bir tərəfli. Fərqlərini də burada qeyd eləyək. Bərabərdir 40 dərəcə. Tərəf tərəfə toplasa 2 dənə beta bərabərdir 220 dərəcə. 1 dənə beta bərabərdir 110 dərəcə. Beta 110 dərəcə isə alfa da 70 dərəcə olar ki, cəmi 180 olsun. 54-də C variantı. 55-ə baxaq. Burada uşaqlar deyir ki, beta 20, 124 dərəcədir. Onda bunun qonşusu nə olacaq? 60, 56 dərəcə. 56-dırsa fikir verin, bu alfa ilə bu 56 uyğun bucaqlardır. Uyğun bucaqlar da bir-birinə bərabərdir. Əvvəl təbii ki bu qaydaları öyrənmək lazımdır, sonra rahat şəkildə bu testləri yazmaq lazımdır. Məsələn burada fikir verirsiniz, alfa ilə 70 dərəcə uyğun bucaqlardır. Yəni alfa 70 dərəcə bərabərdir. Düşünməyə ehtiyac yoxdur. Gəldim buradakı bucaqlara uşaqlar. Burada yenə də nə var? Daxili bir tərəfli bucaqlar var. Onda mən belə fikirləşirəm. Daxili bir tərəflidirlərsə, onların cəmi 180 dərəcə olacaq. Alfa üstə gəl, alfa üstə gəl 30. Bərabər də 180 dərəcə. 2 alfa üstə gəl 30 dərəcə. Bərabər də 180. 2 alfa bərabər də 150 dərəcə. Alfa da bərabər 75 dərəcə. Alfa 75-dirsə bu da 105 olacaq. Çünki ondan 30 dərəcə böyükdür. Daxili bir tərəfli bucaqların cəmi 180 dərəcə olur. Çünki deyir ki, A'nın hansı qiymətdə bunlar bir-birinə paralel olar. Paralel olması üçün bunların cəmi 180 dərəcə olmalıdır. 75. İki düz xəttin kəsməsindən alınan bucaqlardan üçünün cəmi dördüncüdən 4 dəfə böyük olarsa. İki tane düz xətti kəsdirdim. Deyir ki, məsələn bura A deyək, qarışıq olmasın. Burada A olacaq. Bura B desək, burada B olacaq. Deyir ki, İki düz xəttin kəsməsindən alınan bucaqlardan üçünün cəmi, yəni A üstə gəl, B üstə gəl, A deyək məsələn, hər hansı bir üçünü götürə bilərsiniz. Dördüncüdən 4 dəfə böyükdür. Yəni bu bərabərdir 4 dənə B-yə. Bu düz xəttlər arasındakı kor bucaq neçə dərəcə olar? Birinci uşaqlar biz nəyi bilirik? Biz bilirik ki, buradan A üstə gəl, B bərabər 180 dərəcə. Bunu bilir axı. İstənilən buradakı A və B-ni götürsəz, qonşu bucaqlardır. Bu A ilə B də, bu A ilə B də, bu A ilə B də. Hamısı qonşu bucaq olduğu üçün 180 dərəcə. İndi A ilə B-nin yerinə 180 dərəcə yazanda biz hətta buradan başqa cür yanaşa bilərdik. Yazaq eybi yox. 180 dərəcə üzərinə gəl A bərabərdir 4. Bizdən nə soruşur? Bu düz xətlər arasındakı kor bucaq neçə dərəcə olar? Deməli uşaq gəlin belə bir şey deyək əslində. Məsələn burada bizə deyir iki düz xəttin kəsməsindən alınan bucaqların üçünün cəmi. Üçünün cəminə fikir verirsəniz, onsuz da ikisinin cəmi 180 dərəcədir. Üç tənə bucaqdan hər zaman ikisinin cəmi 180 dərəcə olacaq. Çünki burada dört tənə bucaq var, iki-iki qonşudurlar. Üç tənəsini götürəndə mütləq ikisi qonşu olur, 180 dərəcə olur. İndi burada aldıq 180 üzərinə gəl A, bərabərdir 4B. Burada isə kor bucağı soruşur. Yəni bizdən soruşur A'nı. Buradan A bərabərdir 4B çıxılsın 180 dərəcə. Biz amma başqa məlumatlardan burada istifadə eləməliyik ki, tapaq. Deməli, üçünün cəmi dördüncüdən 4 dəfə böyük oldu. Bu düz xəttlər arasındakı kor bucaq neçə dərəcə olar? Gəlin belə fikirləşək. Aynən benim 180 olduğumu bilirəm. Bir də məndəki məlumat budur. Onda biz belə eləyərik uşaqlar. Çox sadə şəkildə belə düşünək. Bizdə sadəcə A üstə gəl B var. A çıx B də varsa, məsələ bitdi. Fikir verin. Bizdə A üstə gəl B var ki, 180 dərəcədir. Bu var. Digər tərəfdən buna fikir verin. Burada 4B-ni sola gətirərəm. 4B-ni sola gətirməyək. 180 mənfi qalacaq.
180-i sola gətirək, A-nı sağa aparaq. Yəni 4B çıxılsın, A bərabər 180 dərəcə yazaq. Fikir verin, bura fikir verin. Burada nə elədim? A-nı atdım sağa. 4B çıxa bərabər 180 dərəcə. İndi buradan rahat tapacağız. Elə tərəf-tərəfə toplasaq uşaqlar nə olacaq? A-lar islah gedər. 5 dənə B bərabər 360. B də bərabər 72 dərəcə. Kor bucaq da olacaq. 180 çıxılsın 72. Yəni 8 nə oldu bu? Bir burada qaldı. 108 dərəcə. Y variantı. Bu həqiqətən maraqlı sualdır. Burada biraz da tənliklər sistemi bilmək lazımdır ki, bunu rahat həll edək. 59-a baxaq. Deyir ki, A və B düz xəttlərinin S düz xətti ilə kəsişməsindən alınan daxili bir tərəfli bucaqların nisbəti 5 bölü 3 və fərqi 32 dərəcə olarsa. A və B düz xəttlərinin S düz xətti ilə kəsişməsindən alınan daxili bir tərəfli bucaqların. İki tane düz xəttimiz var. Bunu böyle çektim. Bura A olsun, bura B olsun. S düz xəttindən kəsişdirdim. Daxili bir tərəfli bucaqların cəmi. Məsələn, B deyir ki, 5K'dır. Biri də 3K'dır. Bunların deməli cəmi olacaq nə qədər? Bilmirəm, amma fərqini bilirəm. 5K çıxılsın 3K. Bizə verib 32 dərəcəni. 2K bərabərdir 32. K bərabərdir 16. K 16 isə bu 80'dir. Bu da 3 dəfə 16. Nə olacaq? 48 dərəcə. A və B düz xətləri arasındakı bucağı tap. A və B arasındakı bucağı soruşur bizdən uşaqlar. Burada əslində biz belə fikirləşəcəyik də. Burada mən biraz paralel yazmışam. Bu paralel deyil. Bu belə də ola bilər məsələn. Bu da A olsun. Niyə bunu belə edirlər uşaqlar? Burada onu sizə göstərmək istəyirlər ki, məsələ burada o deyil ki, əgər bunlar daxili bir tərəflidirsə, bunların cəmi 180 dərəcə olacaq. Orada paralellik qorunmadığı müddətcə 180 dərəcə söhbəti yoxdur. Yəni sən nə demək istəyirəm? Bunu sizə göstərim, ondan sonra bu suala baxacağıq. Məsələn, bax, belə olduğu zaman bu xüsusi haldır. Amma bu da ola bilər. Yenə də daxili bir tərəfli bucaqlar burada var. Amma cəmləri 180 dərəcə deyil. Yəni bu xüsusi hal olduğu üçün biz bunu ümumi halda çəkməliyik. Bizim sualda çünki paralellik verilmir fikir versəniz. Daxili bir tərəfli o demək deyil ki, paraleldir. Fikir verin. Fərqin verib, amma cəmin demir. Çünki cəmi onsuz da bilə bilmərik. Məsələn, düşünə bilərsiniz ki, mənim daxili bir tərəfli daxili cəmin bilirik. Bilmirik. Paralellik verilməsə bilmirsən. Məsələn, A-nı belə çək. Beni deyək ki, belə çək. Haradasa kəssin, məsələn. Kəssin. Məsələn, S düz xəttindən bunu kəsək. Kəsdim. İndi, məsələn, siz axırda eləyərik. Biraz bu yaxşı görünmədi. Hə, belə qalsın hələlik, sizə biraz çox yad görünməsin. Deyir ki, daxili bir tərəfli bucaqların cəmi 5-in 3-ədir. Biz də tapdıq ki, 5K üstəgəl 3K, üstəgəl yox, çıxılsın. 5 bölü 3-də fərq 32-dir. Bərabər də 32. Buradan aldım 2K bərabərdir 32. K bərabərdir 16. Bu 5 dəfə 16 80. Bu da 3 dəfə 16 24. Yəni burası 80-dirsə, bura 24-dür. E bunu uzatsaz, görürsən ki, burada bir 3 bucaq əmələ gəlir. Tabii x olsa, x üstəgəl 80 üstəgəl 24, yəni 104 bərabərdir 180. X bərabərdir 76 alınır. Neyi səhv yazdıq biz? 5K, 3K çıxdım 32 oldu. 2K 32 isə K16'dır. Bu 80'dir. Bu da 3 dəfə 16. Üzr istəyirəm. 3 dəfə 8 yox. 3 dəfə 16 48. Burada 48 olacaq. Aha, onda biz 48 ilə 80'i cəmləməliyik. X üstəgəl 48 üstəgəl 80 bərabərdir 180 dərəcə. X üstəgəl 48 100'dürsə X də olmalıdır 52 dərəcə. Bu qəşəng sualdır uşaqlar. Yəni sizə xatırladır ki, elə düşünməyin ki, orada paralellik mütləq var. Oho. Biz davam eləyək. Görək bizə nə deyir. 60'da deyir ki, iki paralel düz xəttin. Bak, burada artıq paralel dediyi üçün cəmin 180 dərəcə olmasına danışa bilərsin. Amma bayaq deyə bilməzsin. Alınan harici çarpaz bucaqlardan biri 70 dərəcə olarsa. Harici çarpaz necə olurdu uşaqlar? Biri burada olurdu, biri burada. Yəni X kimi çarpaz olurdu. Daxili belə olurdu buradan bura. Xaricdəki onun çölündə olanlar. 70 dərəcə olarsa.
Bu 70 soruşalar, bu da 70. Çünkü ümumiyyətlə çarpaz uzaqlar bərabər de birbirine. Daxili ya xarici nə fərqi var ki? Çarpazlar birbirine her zaman bərabər. İndi bunu ardına baxaq mı görəsən 70'e kadar? Yoxsa bölüb saxlayaq gələn dəfə? Məncə biz burada elə 60'da saxlaya bilərik. Gələn dəfə də davamına baxar. Oldu uşaqlar, videonu bəyənib paylaşmağı, şərh yazmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın. Növbəti bölümdə görüşənə dək.